Gördüyünüz bu ev Hacıqabıl rayon Qubalı-Balıoğlan kəndində şəhid Alışov Samir Cəlloğluna məxsusdur. Kanalımıza gələn müraciət əsasında kampaniya başlatdıq və kanal 13 olaraq evin tikintisi üçün layihə hazırladıq. Müəyyən yardımlar əsasında evin tikintisi başladıldı. Paylaşdığımız video yüz minlərlə insan tərəfindən izlənildi. Xaricdə yaşayan həmyerlilərimiz də şəxsən şəhidin atası ilə kontakta qoşulub öz dəstəklərini ifadə etdilər. Növbəti sevindirici xəbər isə evin tikintisi üçün geridə qalan hissəni dövlət öz öhdəsinə götürdü. Şəhidin ortancıl qardaşının fiziki qüsurlu olması da diqqətimizdən qaçmamışdı. Heydər Əliyev fonduna etdiyimiz müraciət əsasında onunla müalicəsinin başlanmasına nail olduq. Kanalımız vasitəsilə dəstək olan hər bir kəsə şəxsən minnətdarlığımızı bildiririk. Allah şəhidlərimizə rəhmət eləsin.